Və təbii ki, telefon bağlantımız da olacaq. Millət vəkili Müşfiq Cəfərov bizi xəttə gözləyir deyirlər. Salam Müşfiq bəy, sabahınız xeyir olsun. Hər vaxtınız xeyir olsun Müşfiq bəy. Salam, sabahınız xeyir. Zəngilanın işğaldan azad olunmasından bir il keçir. Həmin vaxt bu qələbənin ordumuz və xalqımız üçün önəmi nədən ibarət idi? İstəyirik o günlərə qayıdaq bir Müşfiq bəy. Bir il öncə, demək, Zəngilan məhz bizim Azərbaycan Silahlı Qüvvələrinin sərhəd qoşunlarının komandanlığı altında işğaldan azad edildi. Burada bir şəhər, 4 qəsəbə, 49 kənddən söhbət gedir və həmçinin də çox ən strateji tərəfi də odur ki, bu məhz sərhəddə yerləşən bir rayondur, hansı ki İranla sərhəddə olan bir rayon olubdur. Və dərhal bizim Azərbaycan-İran sərhəddinin, demək, dövlət nəzarəti bərpa edildi həmən gündən. Yəni, bu baxımdan da yəni, bizim artıq o sərhəd müəyyən etmə məsələsi də öz həllini tapmış oldu. Düşünürəm ki, bu baxımdan ölkəmiz üçün Zəngilan çox əhəmiyyətlidir. Təbii ki, orada bizim eyni zamanda bilirsiniz ki, həmçinin qızıl mədənimiz də var və digər resurslarımız da var. Yəni, bu, digər tərəfdən də kənd təsərrüfatı baxımından da çox zəngin bir yerdir, yəni torpağı, mühiti, iqlimi. Düşünürəm ki, yəni Azərbaycan üçün çox böyük əhəmiyyət kəsb elədi Zəngilanın işğaldan azad edilməsi. Müşfiq bəy, bildiyiniz kimi Zəngilanda digər rayonlarımızda olduğu kimi yenidən qurma işləri görülür və orada məhz orada ağıllı kənd layihəsinin icra prosesi gedir. Bu ağıllı kənd layihəsinin icrasını önəmli eləyən nədir? Yəni, önəmi nədən ibarətdir? Təbii ki, bu layihə hansı ki təqdim olunub, yəni ağıllı kənd layihəsi, bu layihədə bir çox meyyarlar var, hansı ki biz yəqin ki o meyyarlarla da tanış oluruq, ya digər ölkələrdəki təcrübələr də var və burada bir üstünlük ondan ibarətdir ki, burada hər şey sıfırdan qurulur. Yəni bilirsiniz ki, bu ərazilər elə bir vəziyyətə, elə bir hala salınıb ki, burada demək olar ki, heç nə qalmayıb və o baxımdan da artıq bütün infrastruktur, o cümlədən də ağıllı kənd layihələri sıfırdan qurulur və hesab edirəm ki, yəni bu layihədə həm faydalılıq baxımından, yəni gələcəkdə, belə deyək də, artıq müasir kənd, yəni orada deyək ki, elektrik enerjisi ilə bağlı məsələlər var, bilirsiniz ki, kənd təsərrüfatının suvarması məsələsi var, o cümlədən ümumiyyətlə əl çatanlıq var, hansı ki, əhali istənilən bir, deyək ki, o məsələlərdə, yəni əl çatanlığı daha rahat olacaqdır. Yəni, bütün burada bir konsepsiya özü, yəni müasir bir konsepsiyatı, müasir texnologiyalardan burada istifadə olunur. Hesab edirəm ki, yəni uğurlu bir iş olacaqdır. İnşallah. Ora köçəcəyi günü gözləyən ailələr də çoxdur. Yəni biz bir neçəsini əslində çəkdik, göstərdik onların arzularını, gələcəklə bağlı planlarını. Zəngilanlılar üçün orada hansı şərait yaradılacaq? Bir də sizdən eşidək. Təbii ki, bugün Sayın Cənab Prezidentin rəhbərliyi altında ümumiyyətlə bütün ərazilərdə artıq işlər gedir, yollar salınır, infrastruktur layihələr həyata keçirilir. O cümlədən də Zəngilanda artıq müəyyən təməl qoymalar olub, artıq müəyyən işlər aparılır və bunların hamısı insanların ora qayıdışı məqsədini daşıyır. Yəni ki, burada yaradılan infrastruktur artıq tam bərpa olandan sonra, daha sonra evlər, məktəblər, xəstəxanalar artıq qurulandan sonra düşünürəm ki, insanların o yerlərə qayıdışı mümkün olacaqdır və bu işlər çox sürətlə gedir. Artıq təşkil Zəngilan yox, yəni digər rayonlarda da nəinki təməl qoyulurlar, artıq atılışların şahidi biz oluruq və inanıram ki, Zəngilanda da bu cür atılışlar tezliklə olacaqdır. Təşəkkür edirəm. Millət vəkili Müşfiq Cəfərov idi bizimlə telefon bağlantısında.